Bugün əməkdaşlarımız Suqovuşanda idi. Suqovuşan su anbarı kompleksinin bərpası ilə yaxından tanış olublar. Bu anbar bərpa olunduqdan sonra 96 min hektar ərazisinin suvarılması mümkün olacaq. Eləcə də suyun maya dəyəri də aşağı düşəcək. Beştam %86 milyon kubmetr su ehtiyatı olan Suqovuşan su anbarının üzərindəyik. Uzun müddət bu ərazilər düşmən nəzarətində olduğundan bu anbarda tam olarak yararsız vəziyyətə salınmışdı. Ama hazırda Suqovuşan su anbarının yenilənməsi işləri həyata keçirilir. Bunun için isə əraziyə onlarla canlı qüvvə və xüsusi texnikalar cəlb olunub. İşğaldan azad olunan gündən bəri mütəmadi olaraq anbardan saniyədə 15-16 kubmetr su buraxılır ki, bunun nəticəsində Tərtər, Bərdə, Goranboy və Yevlax rayonlarının ərazilərinin suvarılması həyata keçirilir. Hal-hazırda sət su qapılarının təmir işləri görülür. Burada qaldırıcı qurğular, həmin qapının təmiri, istinad divarları gücləndirilir və yenidən qurulur. Bundan əlavə gölün ətrafında 500 metr uzunluğunda beton istinad divarları tikiləcəkdir və sol sahil magistral kanalında təmir bərpa işləri yerinə yetiriləcəkdir. Beləliklə də bu işler başa çatdıqdan sonra Qarabağ masivində 96.217 hektar sahənin su ilə təminatında yaxşılaşma olacaqdır. Görülən işlərlə paralel 4 rayon üzrə kifayət qədər su göndərilir. Hazırda bu kanal vasitəsilə saniyədə 20 kub su ötürülür ki, bu da 40 min hektar ərazinin su ilə təmin olunması deməkdir. Yeni su ehtiyatlarının yaradılması məqsədilə Azərbaycanda daha 10 su anbarının tikintisi nəzərdə tutulur. Bu su anbarlarının tikintisi nəticəsində 500 milyon kubmetrədək suyun yığılması mümkün olacaq. Həmçinin il ərzində anbarlarda 700-750 min kubmetrədək suyun toplanması, demək olar ki, bir o qədər də suyun istifadəsi mümkün olacaq. Tikinti bərpa işləri isə mərhələli şəkildə həyata keçiriləcək. Birinci mərhələdə bu su qovşanın qapılarının təmir olunması, suyun bıraxılması. İkinci mərhələdə 5-12 kilometrin təmir bərpa olunması, sol sahil kanalının dediyim kimi layihəsi hazırdır, onu axıra çatdırmaq və üçüncü mərhələdə Tərtər magistral, sağ sahil magistral kanalının təmir bərpası. Ümumilikdə bu kompleksin təmir bərpası bəndin 5-12 kilometr magistral kanalının və sol sahil kanalının təmir bərpası mən elə başa düşürəm ki, gələn ilin axırına qədər tam başa çatacaqdır. İlk növbədə bu ilin axırına qədər bu kompleks qutaracaq, bu bəndin özünün təmiri, qapılardan suyu normal bıraxmaq mümkün olacaq. Digər tərəfdən də sol sahilin müəyyən hissəsinin təmir bərpası həyata keçirilir. Qeyd edək ki, Zəngilan, Qubatlı və Cəbrayıl rayonları ərazilərində əlavə su mənbələrinin yaradılması məqsədi ilə qiymətləndirmə işləri aparılır. Xudafərin su anbarı 250 min hektardan çox sahənin suvarılmasını yaxşılaşdıracaq. Qız qalasındansa saniyədə 50 kubmetr tutumu olan kanalın çəkilməsi nəzərdə tutulur ki, bu da əlavə olaraq Cəbrayıl rayonunun 12 min hektar suvarma sahələrinin su təminatını yaxşılaşdıracaq.